Güney Azərbaycanda yaşanan sel fəciəətinin ardından Qaşqay Türkləri və Əhbaz Ərəbləri millətimizə dəstək verərək öz şəhərlərində Azərbaycana başsağlığı verən pankartlar asıb, sosial medialarında Güney Azərbaycana dəstək nümayiş etdiriblər. Qaşqay Türkləri İsfahan şəhərində "Azərbaycan başın sağ olsun, sellər apardı elimi" yazılmış böyük bir pankart asıblar. Əhbaz şəhərində Ərəblərin açdığı pankartda isə Başınız sağ olsun Azərbaycan. Biz hər zaman yanınızdayıq kimi sözlər yazılıb. Xatırladaq ki, baş verən sel fəlakəti nəticəsində qeyri-rəsmi rəqəmlərə görə 43 soydaşımız həlak olub, onlarla insan yaralandı.